Zaqatala rayonunun aşağı Çardaqlar kəndinə təbii qaz verilib. Bu münasibətlə keçirilən tədbirdə Rayon İcra Hakimiyyətinin və Azərqaz İstehsalat Birliyinin təmsilçiləri, ictimaiyyət nümayəndələri iştirak ediblər. Cənab Elman Ramazanov. Bildirilib ki, 276 abonenti olan Zaqatala rayonunun aşağı Çardaqlar kəndinin ilk dəfə qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 1501 metr müxtəlif diametrli polietilen və 15738 metr müxtəlif diametrli metal borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib, 276 ədəd sayğac və fərdi tənzimləyici quraşdırılıb. Qeyd edək ki, aşağı Çardaqlar kəndinə təbii qaz ilk dəfə verilib. Sakinlərin sevincinə səbəb olan mavi yanacağın verilməsini bildirən rəmzi mənşəli alovlandırılıb və evlərdə qazın istifadəsinə başlanılıb. İlkin Akifoğlu, Cabir Məmmədov, Səs TV, Zaqatala. Xeyli uğurlu olsun.